Amma Ermənistan-Azərbaycan sazişi hansını ki müxalifət salıb dillərə və sizdən aradır, belə bir saziş orada imzalanmayacaq. Bundan tamamilə arxayın olun. Ancaq mən sizin bu fikirlərinizi diqqətlə dinlədim. Mən razı deyiləm ki, güya bütün Azərbaycanın əhalisi bu dəqiqə bundan narahatdır. Mən buna razı deyiləm bu fikirlə. Bilirsiniz, 5 adam, 6 adam sizin yanınıza gəlir, 3 adam, 12 adam. Bu işi Azərbaycanda bu vəziyyətə gətirən Azərbaycanın müxalifətidir. Və müxalifət qəzetləri çoxdur, bilirsiniz. Və müxalifət qəzetləri özlərini çox belə yaramaz aparırlar. Bütün etik normaları aşıblar. Hər şeyi pozublar. İndi sizə deyiblər ki, bu yazıcılar kördür. Siz inciyirsiniz, elədir mi? Gündə elə bir şey yazırlar. Yox da siz inciyirsiniz buna. Amma siz götürün o qəzetləri, bir statistik aparın. Məsələn, Musavat qəzetində Heydər Əliyev haqqında neçə dənə böhtan məqaləsi gedir. Azadlıq qəzetində neçəsi gedir. O birisində neçəsi gedir. Əgər bunu indi mən tapşıraram, bir həftəninkini götürün, Dilara xanıma deyərəm. Sizə sonra məlum eləyər. Hamısını bir yerə yıxsan, gündə 100'ə yaxın Heydər Əliyevin əleyhinə zat gedir. Yalan, böhtan, iftira, uydurmalar hamısı gedir. Və mən insan deyiləm. Mən can deyiləm. Bəs mən necə dözürəm? Və nə üçün dözürəm? Bilirsiniz, mən Azərbaycan qarşısında xidmətlərimi etmişəm. Birinci, keçmiş zaman etmişəm. İkinci də 93-cü ildən bu yana qədər xidmətlərimi etmişəm. Hamınız da bilirsiniz ki, 93-cü ildə mən bura gəlməsəydim, Azərbaycan bugün dağılmışdı, Azərbaycan bugün yoxdu. Və mən də öz xoşuma gəlmədim. Gəlmək də istəmirdim, siz bunu bilirsiniz. Bu da məlumdur. Və mən o vaxtlar Naxçıvanda oturarkən, bizi bu xalq cəbhəsi hakimiyyəti əzdiyi zaman, mən xalq cəbhəsinə müxalifətdə deyildim. Heç kəs deyə bilməz ki, mən o vaxt, bəli, Mütəllibov hakimiyyətinə, mən müxalifətdəydim. Siz bunu bilirsiniz, parlamentdə də gəlib çıxışlar elədim. Amma xalq cəbhəsinin hakimiyyətə gəlməsinə mən müəyyən qədər kömək etdim. Bu da məlumdur. Kömək etdim. Onlara da bir il o hakimiyyət vaxtında birdən onların əleyhinə bir söz demədim. Bir yerdə çıxış eləmədim. Bir dəfə parlamentə gəlmədim. Çünki Naxçıvanın öz dərdləri var idi. Amma orada artıq onlar bir dəfə oktyabr ayında 92-ci ildə o silahlı dəstələrlə məni çevirmək istədilər. Sonra da indi faktlar var. Bir nəfər orada dəlinin əlinə avtomat vermişdilər. Həmən bu İrəvanda olan hadisə 93-cü ilin əvvəllərində Naxçıvanda baş verməli idi. O məclisin zalında girib məni güllələməli idi. Bunu bildilər, hələ mən bilməmişdim. Bir neçə adam bir dərlə o adamı dedilər və məsələni açdılar. Bu xətadan mən qutardım. Öyle diyorsunuz. Bunu xalq cəbhəsi elədi. Öyle diyorsunuz. Ona görə indi mən gəldim 93-cü ildə. Təsəvvür eləyin, indi bu Surət Hüseynov bura gəlirdi. Mən gəlməsəydim nə olacaqdı burada? O hakimiyyəti götürəcəkdi. Mən də nəyə gəldim? Siz məni xahiş etdiniz. Xalq xahiş etdi. Amma indi deyirlər Heydər Əliyev gəlib hakimiyyəti zəbt edibdi. Görürsünüz, nə qədər yalan. Əgər Əbülfəz Elçi bəy və parlament sədri İsa Qəmbərov və baş nazir Pənah Hüseynov mənə müraciət etməsəydilər və təkidlə məni Azərbaycan dəvət etməsəydilər, mən öz başıma bura dünyasında gəlməzdim. Nə qədər siz, ziyalılar, o birislər xahiş etməsəydi. Çünki o belə çıxacaqdı ki, mən gəlib onları yıxmaq istəyirəm. Mən bunu etməzdim. Siz bilirsiniz, bunlar hamısı məlumdur. Mən iyun ayının 9'unda bura gəldim, mən etiraz etdim bu şeylərə. İyun ayının 15'ində ancaq mən razılıq verdim mənim seçilməyimə. Və ona görə də razılıq verdim, getdim Gəncəyə, vəziyyəti gördüm. Gördüm ki, Azərbaycan dağılır. Azərbaycan yarısı artıq Azərbaycan hökumətinin əlindən çıxmışdı. Lənkəranda artıq bir cumhuriyyət yaranmışdı. İndi burada mən getdim nətərdəli, özüm attım odun işinə.
Nə olar? Amma neçə dəfə mənim əleyhimə terrorlar hazırladılar. Mən ki gəldim onların xahişi ilə burada vəziyyəti düzəltməyə, bir ay sonra bunlar hamısı mənə müxalifətə keçdilər. Və bu şey yaraya bilərmi? Niyə siz məni bura dartdınız? Niyə siz məni gətirdiniz bura? Sonra niyə mənə müxalif oldunuz? Fakt var. Adam indiyə qədər həbsxanada yatır ki, avqust ayında Erzurum Üniversitetindən bir studenti gətirib Naxçıvanda bir ay hazırlıq keçirmişlər, gətirmişlər və Kələkidə Əbülfəz Elçibəyin yanına 2 dəfə aparmışlar. Burada məni güllələməli idi. Onda hələ mən parlamentdə otururdum. Allah məni saxladı, onlar tutuldular. Ondan sonra faktlar var. Sürət Hüseynov sözü yıxmaq istəyirdi və Sürət Hüseynov oktyabr ayında Azərbaycanda yeni çevriliş etmək istəyirdi. Niyə haradaydınız siz? Niyə gəlib mənə kömək etmədiniz? Niyə mənim əlimdən tutmadınız? Xalq gəldi, siz gəldiniz, çox sağ olun. Millət məni dedilər. Amma onlar durmuşdular kənarda ki, qoy vursunlar, görək nə olar, biz sonra nə edəcəyik? Bilirsiniz, burada əqidə yoxdur, burada hakimiyyət xəstəliyidir bu insanlarda. Yaxud götürün o Rövşən Cavadovun, bir o Rövşən Cavadovun deyildi ki, bu məlumdur. Oktyabr hadisələrində də xarici xidmət orqanları iştirak edirdi və mart hadisələrində xarici xidmət edirdi. Bəxtiyar müəllim yaxşı bilir, mən nə qədər ondan xahiş elədim, vasitəçilik etsin, həm oktyabr hadisələrində, həm də ki mart hadisələrində. Nə qədər vasitəçilik etməkdim. Amma sonra nə məlum oldu? Məlum oldu ki, bəli, Əbülfəz Elçibəylə bunlar danışıq aparıblar, o bu işə razılıq veribdir. Həmən o Dəmirkol neçə dəfə gedibdir, Kələkiyə başqaları. Tofiq Qasımov, Müsavatın nümayəndəsi bu işdə iştirak edibdir. Başqaları iştirak ediblər. İndi belə bir faciəvi vəziyyət yaranır ki, burada həm Moskvanın əli vardı, həm Türkiyədən bəzi dairələrin əli vardı, həm də bunların əli vardı. Yaxşı, mənim canım bizən, indi Allah bu canı verib hava istəsə alacaqdır. İndi bu hadisə baş versəydi, siz təsəvvür edin nə olacaqdı burada? Təsəvvür edin. Yaxşı, bunu da qarşısını aldı. Başqa terror hadisələrdə, mən bunları demək istəmirəm. İndi bu günləri bu Milli Təhlükəsizlik Nazirliyi mənə məlumatı çatdırdı, onlar yəqin yayıblar. Sürət Hüseynov ki, burada 96-cı ildə Moskvada oturmuşdu, böyük bir qrupla yaratdı, yenidən çevriliş etmək istəyirdi. Şübhəsiz ki, Mütəllibovla və Rəhim Qaziyevlə birlikdə orada biz bunun qarşısını aldıq. Bir tərəfdən AMON buradan gəlib keçmişdi. Bu Dağıstandan gəlib keçmişdi, bilirsiniz. Bu Qazaxda oturmuşdular 96-cı ildə. Bir tərəfdən də Sürət Hüseynovun qrupası. İndi onlardan biri ən belə faal, hansı ki killerlə danışmışdı ki, Heydər Əliyevi necə öldürmək lazımdır. Onu bu günlərdə yaxalayıblar, ifadə verir. İndi bu günlər məlumat vermədilər o barədə. Azərbaycanlıdır. Bəli, Azərbaycanlıdır, Sürət Hüseynovun bacanağıdır. Başa düşürsünüz? Sürət Hüseynovun bacanağıdır. İndi mənə nə lazımdır ki, yaxşı, bu bir dənə canım var, mən oturum, orada, burada məni güllələyəcəklər, burada güllələyəcəklər, orada, nə bilim, mənə bomba atacaqlar, burada raket atacaqlar. Nə lazımdır mənə? Özümdə 76 yaşım var. Mən bu günlər çıxıb gedə bilərəm. Bu gün çıxıb gedə bilərəm buradan. Gedib evdə otura bilərəm. Mənə başqa heç bir şey lazım deyil. Ancaq, bilirsiniz, mənim üzərimə məsuliyyət düşübdür. Mən bu məsuliyyəti dərk edirəm və xalqın qarşısında cavab deyəm və ona görə də mən gecə, gündüz çalışıram ki, Azərbaycanın bütün problemlərini həll edək. Məsələn, biz iqtisadi reformalar aparmışıq. Beynəlxalq Valyuta Fondu bizi SNG dövlətləri içərisində nümunə göstərir. Bizim iqtisadi nəticələrimizi. Amma müxalifət qəzetləri yazırlar ki, cəmaat belə gəldi, belə getdi. Bizdə ac da var, dilənçi də var, hamısı var. Amma bütün Balçıq ölkələrdən fərqli olaraq SNG dövlətləri. Bizdə 1 milyon qaçqın var. İşləməyən qaçqın var. Çadırlarda yaşayan insanlar var. Mən gecələr onların dərdindən yata bilmirəm. Bu müxalifət olanların biri o gedib o qaçqınlarla görüşübmü? O çadırlarda olublarmı? Görüblərmi onları? Görməyiblər. Amma mən görmüşəm. Dəfələrlə görmüşəm. Mən Azərbaycanın bütün milli mənafelerini daima sevmişəm, xidməti göstərmişəm və bundan sonra da göstərəcəyəm.